Bu kanalda değil, geçme bu online bizneslerden bahsedeceğim. Yani dropshipping'den, dropservicing'den ve başka online görebileceğiniz iş modellerinden. Ama her de çoxlu mesajlar gəlir ki, sıfırdan başlayırıqsa bu işe necə başlaya bilər? Ya da heç bir şey bilmeyen adam bu işe, online işlere necə başlaya bilər? Eləyse ben de belə bir qərara gəldim ki, sıfırdan bu işi necə görə bilərsiniz? Adım adım size izah edəcəm. Deməli ilk məsələ fərqindəliyi adlanır. Yani niye online biznesi başlamak istəyirsiniz? Niye online ile dijitaldan pul kazanmak istəyirsiniz? Bunun fərqinə varmaq lazım. Benim için bu ne zaman başlamıştı, bunu indiye kimi hatırlayıram. Bir vaxt farkına vardım ki, artık telefonla çok vaxt geçirirəm ve dedim ki, bunu xeyirli bir şeye çevirmek lazımdır. Ancak başkalarının videolarını izlemekten ise öz videolarımı seçip paylaşmak istedim. Ancak başkalarının postlarını beğenmekten ise öz postlarımı yaratıp paylaşmak istedim. Ve artık bundan sonra başladım dijitalda bazı işler görmeye. Ayrıca da siz bunun farkına varmalısınız ki, hal-hazırda ekran karşısında dayanıp nelerse izlemek, nelerse beğenmek, başkalarının hayatına, storylerine, paylaşımlarına şahit olmak, onları yaratmakta daha az kazandırır. Ona göre de sosyal medyadan, internetten ve bunun bize verdiği faydalardan maksimum istifade etmek lazımdır. Başlamağı beynine koyan herkesin ağzında çoxlu suallar var. Necə başlayacağım, nelerden başlamalıyam, heç bir şey bilmirəm, kompüter biliyi lazımdır mı, ingilis dili lazımdır mı? Bununla bağlı milyonlarla sual var aklınızda. Ama her şeyden evvel bunu bilmek lazımdır. Sizi bu işe başlamağa koymayan ya da bu işten yayındıran esas şey bu suallar değil ya da bu problemler değil. Bunun esas sebebi hal-hazırda vaxtınızı itirdiğiniz sosyal medya ve başka alışkanlıklardır. Mesela sen ya da ben günde 3-4 saatimi TikTok'da veya da Instagram'da scroll edemeye, videolar izlemeye xerciremse benim online işler görmeye ya da başka heç bir iş görmeye vaxtım kalmayacak. Ya da günde 3-4 tane serial ve film izleyemse tabi ki benim heç neye vaxtım kalmaz. Onun için esas mesele budur ki, iş başlayan sənin vaxtını alabileceğin ne varsa bunu hayatından silməlisən. Əgər Instagram sənin birbaşa işinə çox böyük təsir eləmişsə onu silməlisən. Ya da TikTok sənin işinə çox böyük təsir eləmişsə oradan bir gəlir ya da müştəri qazanmırsansa onu silməlisən. Ya da başqa sənin fikrini yayındıracaq ya da zamanını alacaq hər şeyi hayatından çıxarmalısan. Çünki online işler belədir ki, biz hər zaman evde oluruq. Evde olanda da təbii ki ağlımızı yayınmağı normaldır. Əgər normal maaşlı bir işe geçsəniz, səhər tezindən duracaqsınız. Paltanızı falan giyinib, yola düşüb, ofisə gedəcəksiniz və burada fikrinizin yayılması biraz daha çətindir. Çünki ofis ortamıdır, sizə daim nəzarət var, hamı işləyir və orada girib TikTok'u izləmək ya da orada girib nəsə başqa bir işlə məşğul olmaq o qədər rahat deyil. Amma ev şəraitində online iş görəndə bir tərəfdən iş modunda, bir tərəfdən də istirahat modunda olursan deyə biraz fokuslanmaq çətin olur və bu da ən böyük təhlükələrdən biridir. Ona görə də başlamamışdan bu problemləri həll etmək lazımdır. Üçüncü və demək olar ki, ən önəmli addım seçim eləməkdir. Çünki önümüzdə yüzlərlə online iş modeli var, yüzlərlə elə biləcəyimiz bir şey var və biz bunlardan birini seçməliyik. Ya da ən azından bir neçəsini seçməliyik. Burada online işləri araşdıranda önünüzə o qədər çox video çıxacaq ki, biri sizə Amazon'u tərifləyəcək, biri eBay'i tərifləyəcək, biri Shopify'ı tərifləyəcək, biri deyəcək 10 dolara aldım, 50 dolara sattım, biri deyəcək 2 dolara aldım, 7 dolara sattım və bu tarz videolar önünüzə çox çıxacaq. Bir dəqiqə, mən də seçmişəm bəlkə bu tarz videoları. Yox, ümid edirəm ki, seçməmişəm. Yəni önünüzə çox iş modeli çıxacaq. Hərə bir şey tərifləyəcək, biri deyəcək gəl mənim kursumu al, hərə bir iş modelini sizə satmağa çalışacaq. Təlimlik, mentorluq, hər şey satmağa çalışacaqlar. Amma ən əsas məsələ bundan ibarətdir ki, siz bilməlisiniz ki, başlayanda sizin əlinizdə nə var. Əgər başlayanda əlinizdə büdcə varsa, yəni sərmayə varsa, təbii ki, sərmayəsi olan, yəni sərmayə tələb edən işlər görmək daha yaxşıdır. Amma əlinizdə vaxtınız və biliyiniz, həvəsiniz varsa, ondan sərmayəsiz işlərə yönəlmək yaxşıdır. Ümumiyyətlə, sıfırdan başlayırsınızsa, məncə sərmayəsiz işlərə yönəlmək daha yaxşıdır. Çünki həm təcrübəniz yoxdur, həm həvəslisiniz bu işə, həm də heç bir şey bilmirsiniz. Onda əlinizdə böyük bir pulla belə çox sərmayə tələb edən bir işə girmək aslında o qədər məntiqli deyil. Çünki e-ticarət olsun, məsələn dropshipping-ə daxil oldunuz, heç bir fikriniz yoxdur. Nə edəcəyiniz haqqında, məhsulu necə tapmaq lazımdır, saytı necə yığmaq lazımdır, müştərilərlə necə əlaqə qurmaq lazımdır, məhsullara necə göndərmək lazımdır, bu haqda heç bir fikriniz yoxdur. Və əlinizdə nə qədər çox sərmayə, nə qədər çox büdcə olursa olsun, bunu düzgün xərcləyə bilmədikdən sonra heç bir faydası yoxdur. Yəni məsələn dropshipping-ə girsəniz belə, yetərli sərmayəniz olsa belə, bu pulu yandırma şansınız var. Onun üçün də sıfırdan başlayırsınızsa, məncə sərmayə tələb eləməyən bəzi iş modelləri var ki, bunları yoxlamaq lazımdır. Və bunlardan birincisi də dropservicingdir. Dropservicing haqqında kanalda bir video var, ümid edirəm buralara bir yer yerləşdirərəm onun linkini ki, oradan baxa bilərsiniz. Yəni qısacası dropshipping-in xidmətlə olan versiyasıdır. Yəni siz hər hansı biznes insan ya da şirkət tapırsınız və daha sonra onların ehtiyacı olan xidmətləri tapırsınız və həmin xidmətləri görən insanları tapırsınız, sonra bunların arasında köprü olmağı oynayırsınız. Məsəl üçün, hər hansı bir biznesi var, bunların grafik dizayn xidmətinə ehtiyacı var, tutaq ki, logo düzəltmək istəyirlər, logo düzəldən axtarırlar və siz onlarla əlaqə saxlayırsınız, deyirsiniz ki, mən bu logonu hazırlaya bilərəm,
Daha doğrusu biz bunu hazırlaya bilərik və bu qiyməti hazırlayacağıq. Həmin qiymətlər razılaşdıqdan sonra gedirsiniz, bir dənə qrafik dizayner tapırsınız. O hər yerdən ola bilər. Yəni Instagramdan, Facebookdan, LinkedIn-dən hər yerdən tapmaq olar. Tapandan sonra o loqonu ona düzəltdirirsiniz. Təbii ki, daha ucuz qiymətə düzəltdirirsiniz və aradakı fərqi özünüzə götürürsünüz. Bunun müxtəlif dijital xidmətlər üçün eləmək olar. SMM xidməti üçün eləmək olar, targeting xidməti üçün eləmək olar, copywriting xidməti üçün eləmək olar, video edit xidməti üçün eləmək olar. Yəni ağlınıza gələn hər bir xidmət üçün bunu yoxlamaq mümkündür. Və ən üstün cəhəti bundan ibarət ki, sizin heç bir sərmayəyə ehtiyacınız yoxdur. Yəni tək ehtiyacın olan internet bağlantısıdır ki, müştəriləri oradan tapacaqsan. Biraz danışıq qabiliyyətinə ehtiyacın ola bilər, çünki ola bilər ki, zəng edib müştəri ilə danışasan və bir də ki vaxta ehtiyacın var. Daha sonra məzmun yaratmaq işi ola bilər. Məsələn, burada hal-hazırda gördüyün kimi YouTube-da, Instagram-da, TikTok-da, hər yerdə. Çünki məzmun yaratmaq hər zaman sizə fayda verəcək. Birincisi, personal brand deyilən, yəni şəxsi brendinizi, markanızı yaradacaq ki, insanlar sizi tanıyacaq, sizə sponsorluqlar verəcəklər, sizə hədiyyələr verəcəklər və bəzi işbirliyinə dəvət edəcəklər. İkincisi də ki, YouTube-da elə AdSense gəlirlərindən gəlir əldə etmək olur. Yəni YouTube izləmələrə görə sizə pul verir və başqa sponsorluqlardan da gəlirlər əldə etmək olur. Daha sonra SMM iş modeli var və bu da bayaq bəhs etdiyim dropshipping iş modelinə çox oxşardır əslində. Yəni burada da yəni biznes tapacağıq, həmin biznesin ehtiyacı olan bir xidmət tapacağıq və həmin xidməti görən insanları tapacağıq və bunları birləşdirəcəyik. Burada biraz daha fərqlidir, çünki SMM normalda sosial media xidmətləri verən bir iş modeli. Yəni tutaq ki, biz hər hansı bir biznesə sosial media idarəsi xidməti veririk, onların səhifələrini götürürük, aylıq idarə edirik, reklamlarını veririk, paylaşımlarını hazırlayırıq, postlarını paylaşırıq. Bu üçün bir idarəetmə xidməti veririk. Daha sonra affiliate marketing ola bilər. Bu da tamamilə sərmayəsiz bir iş modelidir. Burada nədir məsələ? Müxtəlif bazar yerləri var, yəni saytlar var. Buna ən elə mənşurları olaraq Trendyol və Amazon göstərə bilərik ki, bunlar sizə affiliate gəlirləri verirlər. Tutaq ki, məsəl üçün, biz Trendyol-la bir iş birliyinə daxil olmuşuq. Bunu necə eləmək olar, indi bir azdan bəhsləyəcəm. Və iş birliyinə daxil olandan sonra mən Trendyol-dan paylaşdığım məhsullara görə, yəni həmin məhsulların satılmasına görə hər satışdan komissiya əldə etmiş oluram. Burada əsas məsələ odur ki, sizin bir bütçəniz olmalıdır. Çünki həmin linkləri, məhsulları paylaşacağınız ya da təşvik edəcəyiniz insanlar olmalıdır. Məsələn, bayaq bəhs etdiyim Trendyol örneğində Trendyol bəzi influencerlara iş birliyi icazəsi verir. Bildiyim qədərilə həmin influencerların minimum 10 min izləyicisi olmalıdır Instagramda və səhifələri aktiv olmalıdır. Bu üçün bəzi kriteriyalar var və hal-hazırda özünüzü göstərməyə belə ehtiyac yoxdur. Yəni hər hansı bir səhifə açıb həmin səhifəni böyüdüb ya da hər hansı bir bloq açıb həmin bloqu böyüdüb ya da kanal açıb həmin kanalı böyüdüb, böyük bir kütləyə çatmaq olar və çatandan sonra da həmin linkləri götürüb orada paylaşmaq olar. Qısacası, affiliate marketing bundan ibarətdir. Hər hansı bir kütləniz olur, həmin kütləyə uyğun olaraq məhsullar tapırsınız ya da uyğun olmasa da olar, əsas odur məhsulların olmasıdır və həmin saytların affiliate proqramlarına başvurursunuz, sizə uyğun olaraq özəl linklər verilə və həmin linklər üzərindən məhsulları paylaşırsınız. Və izləyicilərdən ya da görənlərdən kimsə həmin linkdən kəsib satış eləyəndə hər satış başına sizə müəyyən bir miqdarda komissiya gəlmiş olur. Bu hal-hazırda edə biləcəyiniz ən asan iş modellərindən biridir. Sadəcə əsas məsələ dediyim kimi yenə vaxtınızı ayırmaqdır. Çünki məzmun yaratmaq çox vaxt alır və böyük bir kütlə qazanmaq da. Çox böyük deməyim, yəni heç olmasa 10 min izləyici qazanmaq da müəyyən bir vaxt alır təbii ki. Belə əsas ağlımda qalan sərmayəsiz iş modelləri bunlar idi və məncə də elə bunlardan biri ilə başlamanız daha məsləhətlidir. Yəni durub da sıfırdan başlayan biri gedib trade eləməməlidir ya da sıfırdan başlayan biri gedib dropshipping ilə məşğul olmamalıdır. Bu elə də məntiqli deyil. Mən eləmişəm düzdür, amma eləməyin, çünki bu elə də məntiqli deyil. Və gəldik 4-cü və sonuncu addıma ki, burada da öyrənib başlamaq lazımdır. Yenə öyrənəndə qabağınıza yüzlərlə səhifə çıxacaq, yüzlərlə video, blog, yazı və hər şey çıxacaq və bu bilgi kirliliyində itməməyiniz lazımdır. İlk növbədə nəyi bilmək lazımdır? Bilmək lazımdır ki, bu iş modeli nədir? Bunun üçün nələr tələb olunur? Bunları biləndən sonra sizdən həmin tələb olunan şeyləri öyrənmək lazımdır. Məsələn, elə bayaq bəhs etdiyim önəkdə affiliate marketing nədir bilirsiniz artıq və həmin affiliate marketing üçün sizə nələr lazımdır, bunları da bilirsiniz. Və gedin onu edin. Yəni gedin bir səhifə açın, həmin səhifəni böyüdün. Gedin bir kanal açın, həmin kanalı böyüdün. Bir blog yaradın və həmin bloqu genişləndirin, böyüdün. Yəni bunu bilmək, bunu çözmək o qədər çətin bir məsələ deyil. Və əgər əlavə məlumat ehtiyac varsa, elə YouTube məncə ən yaxşı vasitələrdən biridir. Çünki YouTube-da yüzlərlə, minlərlə, milyonlarla pulsuz eğitim videoları, yəni dərs videoları var ki, bunlardan istifadə etmək mümkündür. Eləcə mənim kanalımdan da istifadə edə bilərsiniz. Çünki mən də kanalımda bu tərzdə videoları paylaşıram. İzləməyi də unutmayın bu arada. Və başqa kanallar da var. Yəni bildiyim kanalları açıqlama hissəsinə yerləşdirirəm. Oradan da baxa bilərsiniz. Beləcə daha bir videonun da sonuna gəlmiş olduq. Instagramdan və başqa yerlərdən çox mesaj gəlirdi ki, sıfırdan başlayırıqsa necə başlaya bilərik? Və mən də qərara gəldim ki, belə bir video çəkim və sizin üçün də faydalı olsun. Hələ isə bu qədər, görüşmək ümidi ilə.